Different homes. Fərqli evlər. Different fərqli, homes evlər. Look at this house. Bu evə bax. It's very small. O çox balacadır. Very çox, small balaca. It has three rooms. Onun üç otağı var. Yəni orada üç otaq var. It has a kitchen and a bathroom. Onun bir mətbəxi və bir vanna otağı var. The bedroom is also a living room in the day. Dostlar, in the day günümüzdə deməkdir. Yəni hal-hazırda, hazırki dövrdə. Yataq otağı hazırki dövrdə, günümüzdə həmçinin qonaq otağıdır. This house is a mansion. Dostlar, mansion buna deyirlər. Buna malikanə, imarət deyirik Azərbaycan dilində. Yəqin ki, villa sözünü də eşitmisiniz. Villa. Bu ev malikanədir. There are many rooms. Orada çoxlu otaqlar var. There are 15 bedrooms and 15 bathrooms. Orada 15 yataq otağı və 15 vanna otağı var. There are many apartments here. Burada çoxlu mənzillər var. The apartments have two bedrooms. Mənzillərdə iki yataq otağı olur ya da yataq otağı var. There is one bathroom, a kitchen and a living room too. Orada bir vanna otağı, bir mətbəx və bir qonaq otağı da var. This is a tree house. Bu ağac evdir. There is one room with two chairs. Orada iki stulu olan bir otaq var. It's a fun place to play. O oynamaq üçün əyləncəli yerdir. Necədir dostlar, xoşunuz gəldi? Bye bye.